Quranda əmr edilən sosial nəzakət qaydaları. Bunları etməyin. 1. İcazəsiz evə daxil olmamaq. Başqasının şəxsi məkanı müqəddəs sayılır. Ey iman gətirənlər! Öz evinizdən başqa evlərə icazə almadan və salam vermədən daxil olmayın. Nur 27. 2. Zənn və qeybətdən çəkinmək. Pis zənn və qeybət cəmiyyətin birliyini dağıdır. Ey iman gətirənlər! Zənnin çoxundan çəkinin. Bir-birinizin qeybətini etməyin. Hucurat 12. 3. Sözündə doğru olmaq, yalan danışmamaq. Doğruluq iman əlamətidir. Ey iman gətirənlər! Allahdan qorxun və doğru danışanlarla olun. Tövbə 119. 4. İnsanlara ləqəb qoymamaq və məsxərə etməmək. İnsanları alçaltmaq qadağandır. Bir qövm digərini məsxərəyə qoymasın. Bir-birinizi pis ləqəblərlə çağırmayın. Hucurat 11. 5. Əmanətə xəyanət etməmək. Etibar və sözə sadiqlik vacibdir. Ey iman gətirənlər! Allaha və Peyğəmbərə xəyanət etməyin. Əmanətlərinizə də xəyanət etməyin. Ənfal 27. 6. İnsanların gizli ayıblarını araşdırmamaq. Başqalarının gizlini axtarmaq qadağandır. Bir-birinizin eyiblərini araşdırmayın. Hucurat 12. 7. Başqalarının malına göz dikməmək. Həsəd və tamah insanı məhv edir. Allahın birinizi digərindən üstün etdiyi şeylərə göz dikməyin. Nisa 32. 8. Pis söz və nalayiq ifadələrdən çəkinmək. Gözəl söz iman göstəricisidir. Ey iman gətirənlər! Allahdan qorxun və doğru, düzgün söz deyin. Əhzab 70.